Kim test toplusu 2019 sikloalkanlar bölmə 8-ci sual. Hansı maddənin natriumla reaksiyasından metil siklopentan alınar? Bəyəq buna aid bir nümunə dedim. Dedim ki, karbon sayını öncə sayaq. Metil siklopentanda, metildə 1, pentanda 5 karbon olduğu üçün 6 karbon olmalıdır. Bir cavablara baxaq. 6 karbonu olmayanları saxtış, yəni çıxaraq 1, 2, 5 dexlor heksan. Bunda var 6 karbon. 1, 5 dexlor 6 karbon. 3 metil pentan 6 karbon. 1, 2, 1, 5 dexlor 2 metil heksan. Heksanda 6 var. Bir de metilde 1 var. Burada 7 karbon var. Ona göre bu olmaz. Ve pentan. Dexlor pentan deyir. Bunda da 5 karbon var. Bu da olmaz. Bunlar olabilir. Natrium metalla ilə, təsir, natrium və sink, maqnezium metalla ilə dihalogenli törəmələrə, halogenləri qonşu karbonlarda olmayan dihalogenli törəmələrə təsir etdikdə diskloalkanlırdı. Amma bu C variantına fikir verin, burada bir halogen var. Xlor, diklor demir. 2 xlor 3 metilpentan. Yəni burada bir xlor atomu var, əsas zəncirdə ikinci karbona birləşib. Yəni dihalogenli olmadığı üçün bu da olmaz. A və B də qaldıq. <coughs> A variantını yazaq. 1 2 3 4 5 6 2 5 diklor dediyi üçün 2 xlor 2 3 4 5 xlor. Demişdi, halqanın nə təyin eləyir? Halogenlərin birləşdiyi bir karbondan digər karbona qədər olan karbon sayısı. 1 2 3 4. Aha. Bu demək 4 bucaq, yəni disklobutan verəcək. Həm də baxın, bir son vəziyyətlərə metil birləşdiyi üçün 1,2 bir, dimetil verəcək bizə. 1,2 dimetil disklobutan verə. Bizə isə metil siklopentan lazımdır. B variantında olan maddəni yazıram. 1 2 3 4 5 6 1,5 dikloroksan. 1,5 diklor. Baxın. 1-də və 5-də 1 2 3 4 5. Bir halogendən bir halogenin birləşdik karbondan digər halogenin birləşdik karbona qədər olan məsafə 5, deməli 5 bucaq alınacaq. Burada olan bu zəncirdə olan karbonlara daxil olmayan bu karbon metil şəklində halqədə yerin alacaq. Bu da metil siklopentan olacaq. Cavab B variantı götürəcəyik. Növbəti sual. 15-ci sualla davam edirik. Karbohidrogen disklalkan. Molekulunda atomların ümumi sayı 3n+3, molekulunda olan karbon atomlarının sayı x. Disklalkanların ümumi formulu CnH2n-dir. Amma bu şəbtdə də, şərtdə də mənə n şəklində bir məhful verdiyi üçün mən disklalkanın ümumi formulun CxH2x yazıram. Və buradan Şərtdə atomların ümumi sayı verildiyinə görə mən də yazdığım formulda atomların ümumi form sayın çıxarılışını edirəm 3x şərtdə verilənə bərabər eləyirəm Və hər tərəfi 3-ə bölsək x = n + 1 cavabını alıram. Yəni karbon atomlarının sayı n + 1. Elə şərtdə də mənə x ilə vermişdi n + 1 olacaq doğru cavab. Nömrəti sual. Tsiklo 19-cu sual. Tsiklopropan və propilen qarışığının 44.8 litrinin normal şəraitdə yanmasından neçə qram su alınar? Əncəliklə dey bu 2 moldur. Tsiklopropan və propilen. Bu tsikloalkandır, bu isə alkendir. Tərkibləri də eynidir, fikir verin. Propan, prolen hər üçün, hər ikisində 3 karbon var. Bu o deməkdir de, ki, izomer idilər. Çünki tərkibində eyni sayda karbon saxlayan sikloalkanla alken sinifləri arası izomer idilər. Hər ikisinin ümumi formulu C3H6-dır. Bu səbəbdən mən bunlar üçün ayrı-ayrılıqda reaksiya tərtib eləmirəm. İkisinə bir reaksiya tərtib edirəm. Onsuz da eyni formuldudurlar neça qram su alınır deyir. Bax, yanma reaksiyaları üçün nə demişdi? Yanma reaksiyalarına aid məsələ verərsə, oksigen veribsə, oksigenlə bağlı bir istə, e, şərt varsa, oksigeni istəyirsə, tam yanma reaksiyasını yaz. Yox, əgər karbon qazını istəyirsə, suyun istəyirsə, sxem tərtib elə. Biz də sxem tərtib eləyirik. 6 hidrogen sayına görə bura 3 atırıq. 1 molda 3 * 18 qram su alınır, yəni 54 qram. 2 molda da bunun 2 qatı, yəni 108 qram su alınar. Cavab A variantı olacaq. Deməli sualları ardıcıllıqla qoymamışam. Ona görə birəs tapmaqda ardıcıllığı tapmaqda problem yaşanır, vaxt gedir. Bəli. Elə verirəm tapdım. 42-ci suala baxacağıq, növbəti sual. Yenə karbohidrogen tikl alkan verib, 1 molunun tam yanmasından alınan suyun mol sayı n+1 verib, molekulunda hibrid orbitaların sayını istəyir. Yenə şərti n ilə verdiyi üçün mən C x H 2x yazacam və burdan alınacaq suyun mol sayını təyin eləyəcəm. Çünki şərtdə su üzərindən verib hibrid orbital sayını istəyir. Hidrogen atomları səni bərabərləşdirmək üçün bura bir x atıram, baxıram. X va formula görə sikloalkan formulunun, yəni 1 molunun yanmasından x mol su alınır. Amma şərtdə n+1 verilib, n+1. Deməli, sikloalkanın tərkibində karbon atomları sayı n+1 imiş. Çünki burada x suyun həm molunu bildirir, həm də karbonun molun e, atom sayını bildirir. Karbon atomları sayı n+1 imiş. İndi hibrid orbitaların sayını hesablayaq. Sikloalkanlarda e, bütün karbon atomları sp3 vəziyyətdə idi. E, e, Pi rabitə falan, sp2, SP2 və ya sp vəziyyətdə karbon yox idi. Sp3 vəziyyətdə karbon atomunda hər karbonun 4 hibrid orbitalı olacağına görə, tərkibində x sayda Karbon saxlayan diskloalkanın hibrid orbital onların sayı 4x olar. Və ya xod bunu biz düstur şəklində demişdik. 4 e, indi burada x şəklində oldu. 4x - 2p. p 0 olduğu üçün diskloalkanında p olmadığı üçün də 4x-a da gəlmiş olacaq. Yəni həm bu düsturla 4x-a gəlirik, həm də o sp3 vəziyyətdən 4x-a gəlirik. x-in də qiyməti burdan bəllidir. 4n+4 alacaq. Yəni burada x-in yerinə n+1 qoydum, 4-ə vurdum, 4n+4 cavabını aldım. Bəli, növbəti sual 44-cü sualdır. 1 mol diskloalkanın müəyyən hissəsinin tam yanmasından 3 mol karbon qazı alınmışdır. Bu diskloalkanın qalan hissəsində olan hidrogen atomlarının mol sayını müəyyən edir. Bəli, burada əgər 1 mol diskloalkan C H C tərkibli bir disqlokan tam yanmışdı. N mol CO2, M mol su alınardı. Düzdürmü? Əmsallaşdıraq baxaq da. İndi müəyyən hissəsi yanıb. Hansı hissəsi bilmirik. Bu e, homoloji fərqlərlə bunu götürə bilərik. Bir CH2 qrupu yandıqda 1 mol CO2, 1 mol su alınır. Düzdürmü? Biz yanə görək ki Butsklalkanın formulundan neçə karbon, neçə hidrogen azalması olub? Yanarkən karbon və hidrogen CH2 qruplarının yanması kimi baxsaq, neçə karbon, neçə hidrogen azalmasını taparaq yerdə qalan hidrogeni də karbon sayında müəyyən eləyə bilərik. 3 mol alınıbsa, bura da 3 olar. 3 2-nin 6 olduğuna görə bura da 3 olar. Deməli, butsklalkandan neçə hidrogen sayı azalıb. Neçə hidrogen azalıb? 6 hidrogen azalması var. Normalda 2n idi. Bəli, 2n hidrogen var idi. 6-sı yanmaya sərf olunubsa, yerdə qalan n - 6 olacaq. 2n - 6 olacaq. 2n 1 molunda olandı. Yenə deyirəm, onun 6-sı yanmaya sərf olundu. Yerdə 2n - 6 hidrogen atomu qalmış olacaq. Burda da aha جواب e ვარიანტი olacak